Əslində Sinan Oğan Buyurun. Daha çox buna fokuslandı ki, əgər parlamentdə üstünlük qazana bilməmisinizsə, necə bu ölkəni idarə eləyəcəksiniz? Sizin fikrinizcə, hətta parlamentdə üstünlük qazanmasaydı belə, bu belə deyim, idarə etməni həyata keçirə biləcəkdimi? Şey nəzərdə tutursunuz? Millət İttifaqına söhbət. Millət İttifaqının buradakı, bilirsiniz, seçmənlər qərar verəndə, seçmənlər qərar verəndən sonra, siyasilər qərar verəndə görünən və görünməyən faktorları diqqətə alırlar. Bu diqqətə alma proseslərindən biri, birisi də. Bir mövcud siyasi vəziyyət. Burada güvən, istiqrar, sabitlik önəmli bir faktordur. Digər bir başqa əhəmiyyətli faktor millətin verdiyi güvəndir. Bu mənzərədən görünən oydu ki, birinci turdan sonra ölkənin 49,5% Cənab Erdoğana səs verir, digər ilə müqayisədə 5%. Yəni, dolayısıyla millət qiymətləndirəndə Cənab Erdoğana daha yüksək səs verir. Bu da siyasətçilərin millətlə bərabər siyasət yürüdən sistemlərdə, demokratik sistemlərdə siyasətçinin çox əhəmiyyətli bir parametridir. Üçüncüsü... Çox xahiş edəcəm parlamentlə bağlı qrafik təsviri də ekrana gətirsin əməkdaşlarımız və sizlə danışarkən tamaşaçılarımız izləsin. Bəli. Üçüncü təməl kriter, təbii ki, bütün siyasətçilər bu məsələyə mütləq diqqət edirlər, öz seçmən təbəqəsinin məsələyə münasibəti. Burada onun üçün bu görünməyən, bizim sosial media tərəfindən də çox anlaşılmayan bir şeydir. Çünki sosial mediada daha çox müxalifət namizətləri olduğu üçün və ya şey olduğu üçün onların səsi daha çox çıxdığı üçün o sahəni çox yenəmirlər. Baxın, həmin sosial mediaya qalsaydı, bugün ikinci tur yoxdur. Birinci turda Millət İttifaqının namizədi 55-60% səsinə seçkini götürmüşdür. Amma görürsünüz, ən yaxşı halda 10% gözlənilən, sosial medianın gözlədiyindən daha az səs alındı. Bu görünür ki, Türkiyə sosiologiyasına daha dərindən baxma lazım. Bu sadəcə sosial media deyil, Türkiyə sosiologiyasıdır. Sinan bəy də o dəyərləndirməni eləyəndə mənim təxminim, o dəyərləndirmə seçmən kütləsinə də baxır. Seçmən kütləsində Sinan bəyin, mənim şəxsi qənaətim, Ata İttifaqının və Sinan bəyin daha çox səs aldığı, istərsə öz siyasi keçmişinə baxdığımız zaman, istərsə sağ cinahdan gəlməsinə baxdığımız zaman, istərsə Sinan bəy MHP namizədliyi olmuş bir şəxsin, MHP-nin sədirliyinə namizəd olmuş bir şəxsdir. Yenə eyni zamanda Sinan bəy MHP-də millətvəkili olduğu dövrdə də MHP-nin, nəinki MHP-nin, TBMM-nin ən aktiv millətvəkillərindən biri olub. Hətta bir şeydə, qiymətləndirmədə ən yaxşı, ən aktiv namizətlərdən, millətvəkillərdən biri seçilmişdir. Dolayısıyla bu konjekturada baxdığımız zaman Sinan bəyin oy təbəqəsi içərisində Cumhur İttifaqının, başda MHP və AK Parti olmaq üzrə o oyların mən daha çox olur. Məsələn, əgər qiymətləndirmə eləsə, mənim düşüncəm odur ki, Ata İttifaqının və Zafar Partiyasında səsini alsa, qiymətləndirsək, mənim düşündüyüm qədərin o 5,28-in son qiymətləndirmələrdə elədir, 5,17 deyil, 5,28-dir. Bunun təxminən 60-65%-i Cumhur İttifaqının payına düşür. Yəni, MHP-yə və AK Partiyaya verən Türk milliyyətçilərinin, mühafizəkar seçmənin, Sinan bəyin seçki təbliğatında və ya Ata İttifaqının seçki təbliğatına etkilənən, ondan sonra onun öncəliklərini dilə gətirən, burada da o qiymətləndirmə ilə Sinan bəyin belə bir tərcih etdiyini düşünürəm.